Bugün birlikte Temu paketimi açırıq. Ve ilk olarak pijama setim. Setim deyirəm çünkü içinde 3 parçadır. Şorti, şalvar ve köynək olmalıdır. Materialını size başa salmak istəyirəm ama materialdan başım çıxmır. Çox şirin görsənir. Bu şəkildə it şəkilləri var. Şalvarı ve bir de şorti var. Bu arada iyi falan gelmiş. Keçək ikinci məhsulumuza. Bu da yeni bir setdir, amma bunun şorti yoxdur. Sadəcə bu şəkildə ikilidir. Rənginə baxın. Hal-hazırda trend olan Bu boz ətəklərdən aldım. Materialı parça materialdır ve qalındır, yumuşaqdır. ütülənməlidir və təbii ki kombin edilməlidir. Bunu kombinləyəndən sonra sizə çəkərəm. Başqa baxaq nə qaldı burada. Diş şotkaları almışam. Əslində Temu'dan gigiyenik bir şey heç vaxt almamışdım ama bunun ulduzlu puanlaması falan çok yüksekti. Ona göre de problem istedim. Görək necədir. Daha sonra bu şəkildə çox qəşəng rəngləri olan qələmlər almışam. Göstərə bilmirəm. Görünüşləri də çox qəşəngdir. Belə stiker kağızlar almışam, yapışqanlı. Bunların rəngi çox qəşəng idi. Pastel tonlardadır. Və Temu alışverişim bu şəkildə idi. Məncə hamısı da lazımlı şeylər idi və hamısına da çox razı qaldım.